Salam dostlar, bax, Tarkovudakı bizim studiyamız, kondisionerimiz, sanuzel. Bu bir studiya. Avadanla qarışıq. O da aktör tərəf. Bu dincəlmə otağı, qonaq qəbul eləmə otağı. Bu oxşu kuxna. Yenə də kondisionerimiz burada. Toplu poldu yer. Bu da ikinci studiyamız. Bu da aktör otağı, müğənni otağı. Belə. Dostlar, bizim Tarkovdakı studiyamız yararlana bilərsiniz. Arenda ilə veririk. Həm də ki, yəni səs yazma kimi müğənnilərin mahnılarını yazmaq, daha sonra dublyaj, aktör işi ilə bağlı səs yazma bütün tədbirlər. Buyurun, gözləyirik sizi.